Turların və otellərin rezervasiyası üzrə ilk Azərbaycan platforması yaradılacaq. Azərbaycan Turizm Bürosu daxili bazarda turizm xidməti göstərənlər üçün yeni platformanın yaradılması ilə bağlı artıq tender elan edib. İlk yerli dövlət platformasının tezliklə daxili bazarda öz yerini tutacağı gözlənilir. Qonaqlama obyektləri, turizm xidməti göstərənlər, səyahət fəaliyyəti ilə məşğul olanlar və turistləri bir araya gətirən inteqrasiya edilmiş bu platforma yalnız Azərbaycan vətəndaşları və ölkədə yaşamaq üçün icazəsi olan əcnəbilər üçün nəzərdə tutulub. Onlar bu platformaya daxil olaraq təklif olunan tur paketləri, otelləri birbaşa artıq rezervasiya edə biləcəklər. Üstün cəhət ondan ibarətdir ki, prosesi turistlər, həm yerli turistlər, həm birbaşa apara bilərlər. Eyni zamanda da yerli turizm şirkətlərinə müraciət edərək bu turları əldə edə biləcəklər. Üstünlüklərindən daha əlavə olaraq onu bildirmək istəyirəm ki, bu yerli platforma olduğu üçün təbii ki, yerli turistlərin büdcəsinə də qənaət etmiş olacaq. Belə ki, təklif olunan turların qiymətində də eyni zamanda digər məhsulların qiymətində də bu fərqi hiss edəcəklər yerli turistlər. Platforma turizm xidməti tədarükçülərinə rezervasiya prosesini sadələşdirmək, onlayn ödəmələri qəbul etmək və göstərilən xidmətlərin keyfiyyətini artırmaq imkanı verəcək. Sistem B2B və B2S komponentlərini özündə birləşdirir. Bu da tur təşkilatçılarına həm dinamik, həm də statistik turlar təşkil etməyə imkan yaradacaq. Fərqi ondan ibarətdir ki, bu platforma Azərbaycanda fəaliyyət göstərən bütün turizm şirkətləri üçün açıq olacaq və üstünlüyü ondan ibarətdir ki, turistlər həm özləri birbaşa platformada olan təklifləri rezervasiya edə biləcəklər, həm də eyni zamanda turizm agentləri vasitəsilə bu turları əldə edə biləcəklər. Şirkətlər üçün rəqabət deyil, əksinə onlara bir alət verir ki, Azərbaycanda daxili turizm sahəsində təklif olunan bütün paketləri bir araya gətirsin və yerli turizm şirkətləri üçün də yeni bir kanal açır ki, onlar satışlarını həyata keçirə bilsinlər. Bundan başqa, vahid mərkəzdən idarə etmə sistemi aləti yaratmaqla turizm sənayesinin fəaliyyəti genişləndiriləcək. Bir sözlə, sistem müxtəlif turizm məhsulları tədarükçiləri üçün ticarət platforması rolunu oynayacaq. Məqsəd isə yerli turistlərə otel və səyahət paketlərini daha sürətli və sərfəli şəkildə təqdim etməkdir. Çinarə Vaqif, Şükür Verdiyev, Telesəhər.